Ölkə və dünya gündəmindən təqdim edəcəyimiz xəbərlər bu qədər. İndi isə efirdə asan vaxtdır. Canlı bağlantıda vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatından danışacaq. Suallarımızı asan xidmətin əməkdaşı Günel Vəliyeva cavablandıracaq. Günel xanım, salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Təşəkkürlər. Günel xanım, asan xidmət mərkəzlərində vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatının göstərdiyi xidmətlər hansılardır və bu xidmətlərlə bağlı statistik göstəricilər necədir? Buyurun, sizi eşidirik. İlk olaraq onu qeyd edim ki, asan xidmət mərkəzlərində 330-dan çox xidmət həyata keçirilir ki, bunlardan biri vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatına olan xidmətlərdir ki, bu xidmətlərə doğumun qeydə alınması, ölümün qeydə alınması, nigahın qeydə alınması və nigahın pozulmasının qeydə alınması, atalığın müəyyən olunması və övladlığa götürməklə bağlı şəhadətnamənin verilməsi, təkrar şəhadətnamənin verilməsi kimi xidmətlər daxildir. Bu günə qədər 1.858.441 müraciət qeydə alınmışdır. Günel xanım, bəs adın, soyadın və ata adının dəyişdirilməsi hansı qaydada həyata keçirilir? Bu prosedurda izah edərdiniz bir zəhmət? Qeyd edim, şəxsin adı, onun adı, soyadı və ata adından ibarətdir ki, vətəndaş adını və soyadını kökdən dəyişdirilməsi ilə bağlı müraciət edə bilər ki, asan xidmət mərkəzlərində yalnız 18 yaşdan yuxarı şəxslərin adının, soyadının və ata adının kökdən dəyişdirilməsi xidməti həyata keçirilir ki, bu xidmətlə bağlı vətəndaş yalnız qeydiyyatı üzrə müvafiq asan xidmət mərkəzinə müraciət edə bilər. 18 yaşdan aşağı şəxslər üçün isə vətəndaş qeydiyyatı üzrə vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyat şöbəsinə müraciət etməlidir. İlkin zəruri sənədlər vətəndaşın şəxsiyyət vəsiqəsi, doğum haqqında şəhadətnaməsi. Əgər vətəndaş hazırda nigahdadırsa və yaxud da nigahı pozulubsa, bununla bağlı müvafiq olaraq nigahın haqqında şəhadətnamə və nigahın pozulması haqqında şəhadətnamə təqdim olunur. Az yaşlı övladları varsa, yəni 18 yaşdan aşağı övladları varsa, onların doğum haqqında şəhadətnamələri tələb olunur. Eyni zamanda 2 ədəd 3-ün 4-ü ölçüdə şəkil və bəy vətəndaşlarla bağlı isə hərbi bilet təqdim olunur ki, şəxsiyyət vəsiqəsi və hərbi bilet notarial qaydada təsdiq olunaraq sürəti də əlavə olunmalıdır zəruri sənədlərə. Əlavə olaraq qeyd edim ki, əgər vətəndaşın doğum haqqında şəhadətnaməsi başqa bir ölkədən əldə olunubsa, bu zaman beynəlxalq tipli sorğu göndərilir ki, vətəndaşın bu sorğuya cavab gəldikdən sonra yalnız prosesin icra müddəti bitmiş hesab olunur. Bu müddətin sonunda, yəni müddət olaraq 2 ay, 2 ay yarımdır ki, müvafiq qurumlara sorğu göndərilir. Hansı əsasla vətəndaş dəyişdirir adını, soyadını və yaxud da ata adını, bu araşdırılır. Əgər müvafiq qurumlardan müsbət rəy gələrsə, bu haqda vətəndaşa yeni doğum haqqında şəhadətnamə və adın, soyadın və yaxud da ata adının dəyişməsi ilə bağlı şəhadətnamə təqdim olunur. Və əgər ata adı dəyişdiyi halda isə bu sənədlərdən əlavə ata adı yazılacaq şəxsində əlavə olaraq notarial qaydada razılıq ərizəsi və o şəxsin doğum haqqında şəhadətnaməsi təqdim olunmalıdır. Bu müddətin sonunda vətəndaş şəhadətnamələrini əldə etdikdən sonra müvafiq olaraq ilk olaraq şəxsiyyət vəsiqəsini, daha sonra ümumvətəndaş pasportu, sürücülük vəsiqəsi, digər zəruri sənədlərini dəyişdirməlidir. Günel xanım, bəs doğumun qeydə alınması və ailə üzvləri haqqında arayışın alınması hansı qaydada həyata keçirilir? Bu barədə də fikrinizi alardıq. Qeyd edim, doğum şəhadətnaməsinin əldə olunması əgər uşağın doğulduğu yer üzrə və valideynlərin qeydiyyatı üzrə həyata keçirilir ki, əgər uşaq rəsmi nigah dövründə anadan olubsa, bu halda doğum haqqında şəhadətnamənin əldə olunması ilə bağlı valideynlərdən biri müraciət edir. Təqdim edir, hər iki valideynin şəxsiyyət vəsiqəsini etibarlı olmalıdır və ailə vəziyyətinə görə evli yazılmalıdır. Hər iki valideynin doğum haqqında şəhadətnaməsi, nigah haqqında şəhadətnamə, xəstəxanadan verilən forma 103 sənədi, doğum faktını, yerini göstərən sənəd və əlavə olaraq, əgər uşağın doğum haqqında şəhadətnaməsi əldə olunana qədər bir aylıq müddət keçərsə, əlavə olaraq uşağın sağlamlığı haqqında arayış tələbi olunur və cərimə oluna bilər vətəndaş və yaxud da 10 manat dəyərində cərimə və yaxud da şifahi xəbərdarlıq oluna bilər. Hazır sənədi eyni anda valideynlərdən biri və yaxud da müraciət etmiş şəxslərdən biri əldə edə bilər. Əlavə olaraq qeyd edim ki, atalığın əgər uşaq rəsmi nigah dövründə anadan olmayıbsa, bu halda uşağa ya təkana kimi doğum haqqında şəhadətnamə əldə etmək olur və yaxud da atalıq müəyyən olunaraq şəhadətnamə əldə olunur ki, əgər uşağa atalıq müəyyən olunaraq doğum haqqında şəhadətnamə əldə olunacaqsa, bu halda hər iki valideyn həm sənəd vermə mərhələsində, həm də hazır sənədi götürən zaman müraciət etməlidir. Bu halda zəruri sənəd
şəhadətlər eyni ilə, yəni şəxsiyyət vəsiqələri, onların doğum haqqında şəhadətnamələri, uşağın xəstəxanadan verilən forma 103 sənədi və bir aylıq müddət keçdiyi halda isə əlavə olaraq sağlanma haqqında arayış tələb olunur. Təşəkkürlər Günel xanım, ətraflı məlumata görə. Belə, bu saata çatdıracağımız xəbərlər bu qədər. Növbəti xəbər saatında yenidən görüşəcəyik. Siz isə kanalı dəyişməyin. Ayır 24-24 saat xidmətinizdədir. Hələlik.